Buyurun. Ben madem aldım. Çok sağ olun. Böyle bir meclis seçilmesen, şair dostlarımızdan bizi görüştürmüşsen, buna göre sana teşekkür. Ve çok sevinirim. Benim hem ahvalım asılır, hem de ki bu yoldaşları burada görenler, bu söhbetleri işitenler doğrudan da sevinirim ki biz de sabahını durmuşken şehirde var, sanat da vardır ve ona hürmet de vardır. Ve beyat etse dedim vaktiyle biraz azdı ama Gafar Məllim yayın ki bunu başlayıp artık. Rayonlarla Lənkəranın görüşleri olardı. Mesela Masalda Vagif Şəkər Masalda'ya gelmişti, görüş geçirirdi. Veya böyle bu ənənə çok böyle hoşa gelendir. Ve bugün de sizin kitablarınızın təqdimatı, 5 kitabın təqdimatı bir yerde geçirilir. Bu hem de gösterir ki siz yaradıcı ziyalısınız. Sizin yazılarınız ben internet sayfalarında okumuşam, bana göndermişsen onlar çok hoşa gelen gazellerdir. Hem zamanın özünden sesleşir, hem de senin ürək sözlerindir. O senin ürək sözleri hem de bütün şairlerin ürək sözleridir ki siz onu kaleme almışsınız. Ve seninle tanıştığım, yani müzeyde görüş oldu. Orada birinci defa sizi gördüm ve gördüm ki benim bu o aslında değildi, kimi aşı olmanı aşıdır. Ve sonra da dostlaşmışız, görüşmüşük, söhbət eləmişik, məhsədləşmişik. Şairin şairdən bəhrələnməsi lazımdır ve vacibdir. Bizim bəzilərimiz deyir, filankəsin şehri, filankəsin şehrini oxşayır. Elbi yoxdur. Rəsul Rıza deyir ki, yazılmayan mövzu yoxdur. Ama kim bunu necə yazır? Buna göre de sizi oxuyanda ben rahat olurum ki, masalda, bölgemizde belli poeziya yaşayır ve yaşayacak. Ve size müvaffakiyetler arzu ederim. Bu kitablar ki bugün təqdim olundu. Çok təəssüf ki, ben onları indi görürüm. Yeni kitablar hakkında da danışacaktım. Ama bu kitabları ki çap eləmişsən, gəlib ərsəyə satıb, bizə satıb. Bunun özü sənin hünərli, sənin yaradıcı adam olduğunu göstərir. Mənə şiir həsr eləmişsən, düz deyə o zaman cızmıqara yazmışdım, sonradan yenidən işlədim, çünki mənim əhvalım həmişə eyni olmur bu xəstəliyə görə. Və nəhayət bugün burada, bu gözəl yerdə, bu məclisdə sizi görmək və sizin haqqınızda danışmaq mənə xoşdur. Ve isterdim ki, eğer yollaşlar icazı verirlerler, belki de çok da kuvvetli değil, ama herhalde Mehmet Merlim'e bir şiir hesilermişim, onu okumak istedim. Yurdumun gazafan şairi Mehmet, batinin mükemmel zahiri Mehmet. Hakkında yazmışsan bir neçe inci, inci yok, kalbinin gövheri Mehmet. Mekanın şöhretli buradigahdır. Talışlar çok sevir bu yeri Mehmet. İşittim kurmuşsan canlı bir müzey, olmuşsan daş işin mahiri Mehmet. Bilmirəm ne kattın, sevdirdin bize yazdığın gazeli şehri Mehmet. Okuyup görürəm öz yeri nedir, her sətrin duzu həm şəkəri Məmməd. Hanalı toluşu vəcdə gətirdi, şehrinin kəsəri, şehri Məmməd. Sənə bu yolda uğurlar arz edirəm. Daha arz edirəm ki, tez-tez görüşək, həm yoldaşları görək, şairləri görək, ürəyimiz açılsın, həm də sənin yaradıcılığın bundan sonra daha da şəhrənsin. Və bugün Gafar müəllimin və Lənkəran şairlərinin masalda gəlməsi bu özü də bir hadisədir və arzu edərdim ki bundan sonra da davam eləsin bizim əlaqəmiz və Məmməd
Məmmədin yaradıcılığı kimi baş şairlərinin yaradıcılığı belə öyrənilsin, tətbiq olunsun. Sizin hamınıza uğurlar, uğurlar arzulayıram. Sağ olun. Bəram.